Salam, hörmətli izləyicilər, çox hörmətli MİQ və sertifikasiya imtahanına hazırlaşan dəyərli müəllimlər. Bu günləri mən sizə TAIM 2026-cı il tarix test toplusundan bölmə sınaqlarının birincisini, yəni birinci bölmə sınağının izahını verəcəm. Bildiyiniz kimi TAIM test toplusu 2026-cı il bu yaxınlarda nəşrdən çıxdı. Burada düzdür, mən hər mövzunun sınağını yerləşdirə bilmirəm, amma düşündüm ki, bölmə sınaqlarını burada izahlarını verməklə sizə yardımcı və dəstək ola bilərəm. Özüm də bu testlərə baxmışam və özüm də oturub bu testləri işləmişəm. Təbii ki, çox maraqlı suallar var, düşünməli, düşündürücü və sizinlə izahını bölüşmək istədiyim məsələlər var. İzaha keçməmişdən öncə onu qeyd edeyim ki, bu tərzdə sual, test izahlarının davamını istəyirsinizsə, əgər sizə faydalıdırsa, nəsə öyrənirsinizsə və davamını istəyirsinizsə, kanalıma abunə olmağı, videoları bəyənməyi və paylaşmağı unutmayın. Bəyənin və paylaşın ki, mən də daha da stimul olaraq, daha da stimulla, daha da həvəslə, daha da enerji ilə sizin üçün bu tərzdə, bu formada dərs izahlarını, test izahlarını çəkib paylaşmağa davam edim. Keçək sualların izahına. Gördüyünüz kimi, əziz və dəyərli müəllimlər, bölmə sınaq 1-dir. Bölmə sınaq 1-də olan testlərin izahına başlayıram. 20 sualdan ibarətdir. Başlayaq sualların izahına. Sual 1. Euler-Venn diaqramına uyğun olaraq B-ni müəyyən edin. Təbii ki, siz görürsünüz ki, burada Manna, Atropatena və Albaniya dövlətləri verib. Burada bizdən bütün Venn diaqramının həllini istəmir. Burada bizdən B-ni istəyir. Yəni, Mannaya və Atropatenaya aid olan məlumatları ortaq məlumatı bizdən istəyir. Yəni, elə bir məlumat tapmalıyıq ki, həm Mannaya aid olsun, həm də Atropatenaya aid olsun. Baxaq indi. Yazır ki, burada eradan əvvəl birinci minillikdə meydana gəlməsi. Demək, eradan əvvəl birinci minillikdə meydana gəlməsi həm Mannaya aiddir, həm Atropatenaya, həm də Albaniyaya aiddir. Yəni, Y-yə aiddir. El yazılıb burada, E hərfi. Buna aiddir. Ona görə biz biri götürmürük. Biz elə cavab tapmalıyıq ki, Mannaya aid olsun, bir də Atropatenaya aid olsun. Ona görə birinci fikrimizi buradan silirik. Xarici hücumlara qarşı mübarizə. Hörmətli izləyicilər, xarici hücumlara qarşı mübarizə Mannada da var. Urartu hücumu, Atropatenada Roma hücumu, Albaniyada Roma hücumu. Yəni, xarici hücumlara qarşı mübarizə də bunların üçünə də aiddir. Onu da biz cavabdan silirik. Quldar dövlət olması, bəli, bunların üçü də quldar dövlətdir. Onu da buradan silirik. Azərbaycanın cənubunda meydana gəlməsi. Əziz və dəyərli izləyicilər, biz bilirik ki, Albaniya Azərbaycanın şimalında yaranmış dövlətdir. Bu şimalda yaranmış dövlətdir. Amma Atropatena və Albaniya dövlətləri isə Azərbaycanın cənubunda meydana gəliblər. Ona görə biz yəni fikir olaraq dördüncü fikrin həm Mannaya, həm də Atropatena aid olduğunu müəyyənləşdiririk. İndi 5-ci fikrə baxaq. Demək, 4-cü fikrimiz cavabdır. 5-ci cavab. Yunan mədəniyyətinin təsirindən məruz qalması. Yunan mədəniyyətinin təsirindən məruz qalma Albaniyaya aiddir və Atropatenaya aiddir. Manna Yunan mədəniyyətinin təsirindən məruz qalmayıb. Ona görə 5 cavab deyil. Burada bir cavabın 4 olduğunu müəyyənləşdiririk və variantı yalnız 4 olaraq qeyd edirik. Necə ki, mən burada qeyd eləmişəm. Cavab A variantı. Keçirik ikinci sualın izahına. Müqayisə cədvəlində erkən dövlətlərə aid doğru fikirləri müəyyən edin. Hörmətli izləyicilərim, burada yazılıb, M. Marker bu ölkəyə səfər etmişdir. Bəli, biz bilirik ki, Aratta dövlətinin, hətta M. Marker və Aratta hökmdarı adlı bir Şumer dastanı var. Həmin dastanda M. Marker adlı bir hökmdarın Aratta hücum etməsi haqqında məlumat var. Yəni, birinci fikir doğru fikirdir. Urmiya gölünün şimal-şərqində yox, Urmiya gölünün cənub-şərqində Aratta yaranıb. 2 səhvdir. Kutiya baxaq indi. Eradan əvvəl 22-ci əsrin sonlarında Akkadu süquta uğratmışdır. Yox, 22-ci əsrin əvvəllərində Akkadu süquta uğradıb. Sonlarında yox, bu səhvdir. Zəbt olunmuş ölkələrdə idarəçilik yerli məmurları. Bəli, Kutilərin idarəçilikdə səhvləri bu idi ki, onlar zəbt edilmiş ərazilərdəki idarəçiliyi yerli məmurlara həvalə edirdilər. 1 düzdür, 4 düzdür. İndi baxaq görək bunlara ortaq hansı xüsusiyyət var.
Akkad dövlətinə qarşı mübarizə formaları. Əziz və hörmətli izləyicilərim, Akkadla Aratdanın mübarizəsi yoxdur. Kuti və Lubbilərin mübarizəsi var. Ona görə biz 5-i öldürdük buradan. Çoxtanrılığın mövcud olması, bəli, Azərbaycanın bütün qədim dövlətlərində, bütün dövlət qurumlarında, qədim dövlət qurumlarında çoxtanrılıq mövcud olmuşdur. Ona görə biz cavabı müəyyənləşdirdik. 1, 4, 6, yəni C variantı. Keçirik növbəti suala. Erkən Tunc dövrü, Orta Tunc dövrü və Son Tunc dövrü. İbtidai metal işləmənin əsası qoyulub Eneolit dövründə. Bunların heç birinə aid deyil. Avtomatik olaraq biz burada A-lı cavabları, görürsünüz mən tez olsun deyə A-lı cavabları buradan silmişəm. 2 dənə cavab qalıb. B, A və C. Baxaq indi. Əmlak bərabərsizliyi yarandı Erkən Tunc dövründə. B-ni yazırıq Erkən Tuncun qabağına. Üçüncü əmlak bölgüsü baş verdi sonuncu Tunc dövründə. C-ni yazırıq son Tuncun qabağında. Şəhər mədəniyyəti, təbii ki biz bilirik şəhərlər Orta Tuncda yaranıb. D-ni də yazırıq biz Orta Tuncun qabağında. Yaylaq maldarlığının meydana gəlməsi isə Erkən Tunca aiddir. Bunu da yazırıq Erkən Tuncun qabağında. 1B-Y, 2D və 3C variantı olaraq biz müəyyənləşdirdik. Burada variant A variantıdır. Keçirik növbəti sualın izahına. Sual 3 izah olundu. Sual 4-cü sual. Təbii ki, rahat sualdır bu. Yəqin ki, müəllimlər bunu tapmalı çətinlik çəkməzlər. Zar mağarası yerləşir Kəlbəcərdə. Kəlbəcər Azərbaycanda bu bölgədədir. 2. Qazma mağarası yerləşir Naxçıvanda. Naxçıvanda da yerləşdiyi ərazi bu bölgədir. Cavab olacaq burada 2 və 5. Yəni Y variantı. Keçirik 5-ci suala. Əhəməni dövləti ilə Midiya dövlətinin burada bizdən xüsusiyyətlərini verib Venn diaqramına uyğun olaraq cavabları biz tapmalıyıq. Baxarıq indi sualın izahına. Hökmdarlarından birinin hərbi islahatına görə piyadalar və atlılar birləşdirilmişdir. Əziz və hörmətli izləyicilərim, Midiya hökmdarı Kiaksar islahat keçirdib, hərbi islahat. Və həmin islahata əsasən piyadalar və atlılar dəstəsini birləşdirməyib, ayırıb bir-birindən. Kiaksarın hərbi islahatına baxsınız, bunu görərsiniz. Ona görə biz A variantını cavablardan sildik. Baxın, burada A variantında A var getdi, Y-də var getdi, B variantında A var getdi. Baxırıq indi digər məsələ. Eradan əvvəl 5-ci əsrin 30-cu illərində yaradıcısı massagetlərlə döyüşdə öldürülmüşdü. Düzdür. Əhəməni dövlətinin yaradıcısı Kir, ikinci Kir, massagetlərlə döyüşdə öldürülüb. Amma 530-cu ildə, yəni 6-cı əsrin 30-cu illərində, 5-ci əsrin yox. B-ni də buradan öldürürük. Avtomatik B-li olan cavabımız C variantda getdi və biz cavabın D variantı olduğunu müəyyənləşdirdik. Baxırıq digər məsələlərə. 4-cü əsrin ikinci yarısında sosial-iqtisadi vəziyyət pisləşmişdi. Və biz bilirik ki, bəli, Əhəməni dövlətində 4-cü əsrin ikinci yarısında, yəni Əhəmənilər artıq süqut olmayan ərəfədə 340-cı illərdə Əhəmənilər zəifləmişdilər. Bundan da istifadə edən Makedoniyalılar İskəndərin başçılığı ilə bura yürüş eləmişdilər. 6-cı əsrdə mövcud olmuşdu. 6-cı əsrdə Əhəmənilər 550-də yanıblar, Midiyada 550-də süqut edib. İkisi 6-cı əsrdə mövcud olublar. Deyəni də bura yazırıq. Eradan əvvəl 6-cı əsrin əvvəllərində, yəni 590-cı ildə 3 dənə dövləti, Manna, İskit və Urartun süqut oradan da Midiyadır. 1C, 2Y, 3D variantı kimi müəyyənləşdirdik. Keçirik 6-cı sualın izahına. Suala baxaq. Verilənlərdən biri doğru mülahizə deyil. Atropatena siyasi quruluşuna görə monarxiya idi. Bəli, bu doğru mülahizədir. Strabona görə Amazonka qadınlarının məskəni Albaniyadan yuxarıdakı dağlardır. Bəli, bu doğru məlumatdır. Strabon belə bir məlumat verib. Antik müəlliflər yoncanı Midiot adlandırırlar. Bəli, tamamilə doğru məlumatdır. Atropatena arasındakı keçmiş qalalar tədricən yeni şəhərlərə çevrilmişdir. Bəli, bu da doğru məlumatdır. Yanlış axırıncı variant qaldı. Baxaq görək burada nə yanlışlıq var. Eradan əvvəl 3-cü əsrin son rübündə Atropatena dövlətinin ərazisi Qara dənizdən İran körfəzinə qədər yox, Qara dənizdən Xəzər dənizinə qədər uzanırdı. Qara dənizdən Xəzər dənizinə qədər olmalıdır. İran körfəzinə qədər yox. Ona görə biz cavabın Y variantı olduğunu, səhv cavabın Y olduğunu müəyyənləşdirdik. Keçirik 7-ci sualın izahına. Oroys, Zober və Artabas. Baxaq.
Roma sərkərdəsi Kanidiya məğlub olan eradan əvvəl 36-cı ildə Zoberi idi. Anıb, təbii ki, bura yazmalıyıq. Roma imperiyası, bunların heç biri Roma imperiyası ilə mübarizə aparmayıblar. Axı biz bilirik axı Roma imperiyası eradan əvvəl 27-ci ildə meydana gəlib. Bunlar hamısı Roma imperiyasından əvvəl, yaranmamışdan əvvəl hakimiyyətdə olan hökmdarlardır. Kür çayı sahilində döyüşdə məğlub olması. Kür döyüşündə eradan əvvəl 66-da məğlub olan Oroyusdur. Təbii ki, bura gedir. Romaya qarşı mübarizə. Üçü də Roma ilə mübarizə aparıblar. D variantı bura gedir. Görürsünüz, burada imperiya yazmayıb, respublika yazmayıb, boş Roma yazıb. Respublika da yaza bilərdi. Roma respublikasına qarşı bunlar mübarizə aparıblar. 7. Roma legionlarının bayrağını Fraspa döyüşündən sonra insanlara nümayiş etdirən də Artabazdı idi. Ona görə biz cavabın 1C, 2A, 3Y, 4D olduğunu müəyyənləşdirdik. Cavab olacaq C variantı. 8-ci sual maraqlı suallardan biridir. Bu tarixin qolları haqqında, tarixə aid olan xüsusi elmlərdir. Arxeologiya maddi mədəniyyət nümunələrini öyrənən elmdir. Bəli, arxeoloji qazıntıların nəticəsində maddi mədəniyyət nümunələrini öyrənir bu elm. Epiqrafiya, epiqrafiya yazıları öyrənən elmdir. Keçmişə dair yazıların toplanmasını və şərhi ilə məşğul olan elmdir. Yəni də bura yazdıq. Etnoqrafiya, etnos, xalqların tarixini, xalqların mədəniyyətini, yaşayışını öyrənən elmdir. Xalq haqqında elmdir. Bəli, görürsünüz, A variantını bura yazmaq olar. Biraz səliqəsiz yazdım. Xronologiyadakı ardıcıllığı öyrənən elmdir. Bunu bilirsiniz. Xronologiyadakı tarixi zaman ardıcıllığını öyrənir. Burada 1B, bir dənə qaldı hansı variant? Bir dənə qaldı burada Y variantı. Daha doğrusu D yazdıq. Bir dənə C qaldı. Şifahi mənbələr haqqında elm. Belə bir şifahi mənbələr haqqında elm deyilən bir şey yoxdur. Ona görə biz cavabın Y variantı olduğunu müəyyənləşdirdik. Keçirik növbəti sual, 9-cu suala. Ahşerinin dövrünə aid verilənlərdən neçəsi doğrudur? Mannadan Aşur xəzinəsinə ödənilən xərac dayandırıldı. Ahşerinin dövründə Mannadan demək, Aşur xəzinəsinə ödənilən xərac həqiqətən dayandırılır və Manna necə siyasət yeridir? Müstəqil siyasət yeridir. Bunu qoyduq. İskitlərin gəlişi ilə o yarım müstəqil yox, müstəqil siyasət yeridir. 2 səhvdir. Aşurun sərhəd qalaların bəli tutub Ahşeri. 3 düzdür. Midiyada Urartu əleyhinə yox, Midiyada Assuriya əleyhinə baş verən üsyana yardım edib. 4 səhvdir. 2-ci Sarqon onun dövründə yaşamır. Bu da səhvdir. Üsyan nəticəsində öldürülüb. Bu düzdür. Cavab olacaq burada 3 dənə doğru cavab, yəni C variantı. 10-cu sual. Katakomba qəbirlərinin aşkarlandığı Azərbaycan torpaqları Mingəçevirdir və Qəbələdir. Əziz və dəyərli izləyicilər, Qəbələnin olduğu yer buradır. Qəbələ burada yerləşir. 2-də biz bunun 2 olduğunu müəyyənləşdirdik. 2 Qəbələdir. Cavab olacaq 2. Xəritə ilə bağlı bilişlərimiz dəqiqə kifayət qədər var. 11-ci sual. Zərdüştlük dini haqqında verilən məlumatlar neçəsi doğrudur? Müqəddəs kitabından məlum olur ki, ticarət əlaqələri mübadilə vasitəsilə deyil, pulla həyata keçirilirdi. Əslində yox, mübadilə ilə həyata keçirilirdi. Bu səhvdir. Getdi. Zərdüştlük kitabında, yəni Avestada mübadilənin demək pulla yox, ticarətin mübadilə ilə aparıldığı göstərilir. Fiziki tərbiyə, xüsusən idmana ciddi yer verilmişdir. Bəli, bu doğru fikirdir. Həqiqətən də Zərdüşt kitabında, Avəsidə bu var. Xəstələnmə, zəifləmə əhrimənin, yəni şər qüvvənin əməlləri hesab olunurdu. Bu da düzdür. Bu din yalnız Atropatenada, yox, yalnız Atropatenada hakim deyildi yaxı. Bu din başqa ərazilərdə də hakim olub, yəni Atropatenada yox, bu getdi. Alimlər bu dini, bəli, təbiət dini adlandırırlar. Niyə? Çünki bu dində ot, torpaq, bunlar müqəddəs hesab edilirdi. Hava, bunlar da təbiətlə bağlı bir şeylərdir də. Ona görə bu dini təbiət dini adlandırırlar. Bu doğru fikirdir.
Bu dini təbliğ edən kahinlər müq yox, maq adlanırdı. Bu da səhvdir. Cavab olacaq 3 dənə doğru fikir tapdıq. Cavab olacaq A variantı. 12-ci sual. Eradan əvvəl 673-cü ildə Kaştaritinin başçılığı altında baş vermiş xalq üsyanının səbəbi Assuriya idi. Kaştarita Midiyanı Assuriya asılılığından çıxardıb müstəqil eləmək istəyirdi. Çox rahat sualdır bu. Assuriyanın işğalçılıq siyasətinə qarşı üsyan qaldırıb. Cavab oldu B variantı. 13-cü sual. Xronjarcılıq. Atropateniyanın Selevklərdən Asfəsə düşməsi eramızdan əvvəl 223-cü il. Kara döyüşün baş verməsi eramızdan əvvəl 53-cü il. Romanın əzəmətli şərq yürüşünün bitməsi 36-cı il Fransız döyüşündən sonra məğlubiyyətlə bitir. 10 ilə qədər Romada yaşayan şəxsin Atropateniyada hakimiyyətə bu Ariobarzanıdır. Ariobarzan da eramızdan əvvəl 20-ci ildə hakimiyyətə gəlir. 223 birinci olacaq, sonra 53, sonra 36. Elə cavab burada 1, 2, 3, 4 olacaq. Ardılıq bu cür müəyyənləşdiriləcək. Bunu da bildik. 14-cü sual çox maraqlı və çox möhtəşəm sualdır. Arata dövlət qurumu və Kuti dövlət qurumundan bəhs edən sualdır. İki çarəsi ilə Azərbaycanın bütün qədim tayfaların əlaqəsi olub. Ana avtomatik ortaya yazdıq getdi. 3-cü minilliyin birinci yarısında yox. Kutilər 3-cü minilliyin ikinci yarısında yaranıblar. Arap da 3-cü minilliyin birinci yarısında yaranıb, amma Urmiya gölünün cənub-qərbində yox, cənub-şərqində. Bir getdi. Şumer mixi yazılanda bəhrəli dağlaları olan varlı ölkə Arat da adlandırılırdı. Səni yazıq Aratdaya. Uruk şəhərində hökmdara qarşı üsyan baş vermişdi. Bəli, Kutinin son hökmdarı olan Trikana qarşı Uruk şəhərində üsyan baş vermişdi. Dekutiyə aiddir. Hökmdarın maşmaş yox, dini kahini maşmaş adlanırdı. Aratda da cavab oldu B variantı. 15-ci sual. Albaniya mədəniyyətinə aid doğru variantı müəyyən eləyin. Burada baxaq. Cavab burada Kiremitdən memarda geniş istifadə edilməsidir. Bu bildik. Baxaq digərlərə. 3-cü əsrin birinci yarısından başlayaraq İskəndərin pullarına oxşar pullar kəsilməsi. 3-cü əsrin birinci yarısından başlayaraq Albaniya mədəniyyətinə doğru variantı müəyyən. Eradan əvvəl 3-cü əsrin birinci yarısından başlayaraq İskəndərin pullarına oxşar albanlar öz pullarını kəsiblər. Amma İskəndərin pullarına oxşar pulların kəsilməsi 3-cü əsrin birinci yarısından başlayaraq bu fikir səhv fikirdir. Nə üçün? Çünki İskəndərin pullarına oxşar öz pullarını kəsiblər albanlar. Demək burada nə səhv fikir oldu? İskəndərin pullarına oxşar pulların kəsilməsi yanlışdır. 3-cü əsrin birinci yarısında Alban hökmdarları öz pullarını kəsiblər. Bu getdi. O pulların nəyin pulları, nəyə oxşaması, necə olması indi onun haqqında məlumat yoxdur. Düzdür, İskəndərin pullarından istifadə ediblər. İskəndərin pullarına aid pullar da öz oxşar pullar da kəsdiriblər. Amma Alban hökmdarları haqqında məlumat bu cür yazır ki, 3-cü əsrin birinci yarısında Alban hökmdarları öz pullarını kəsiblər. Da yazmır İskəndərin pullarına oxşar pullar kəsiblər. 66-cı il Kür çayısında baş vermiş döyüşdə Roma imperiyası yox idi. B getdi. 72-74 eradan əvvəl deyildi. Bizim eramız idi. Bu da getdi. 36-cı ildə Roma qoşunlarına məğlub olması. Albaniya 36-cı ildə Roma qoşunlarına məğlub olub. Amma Albaniya mədəniyyətinə aid deyil ki o. Ona görə 15 də cavab olacaq Y variantı. 16-cı sual. Uyğunluğun pozulduğu variantı müəyyən edin. Saklar mənbələrdə adları İskit və ya Sakasənlər kimi xatırlanır. Bu doğru məlumatdır. Getdi. Müqlər yazılı mənbələrdə Arazboyu tayfalardan biri kimi xatırlanır. Bu da doğru məlumatdır. Bu da getdi. Kadusilər, bəli, Əhəməni və Midiya hakimiyyəti zamanında öz müstəqillərini qoruyub saxlayıblar. Bu da getdi. Maqlar Avestanın mühafizəçisi hesab edilirdilər. Bəli, ona görə də Avestanın kahinlərinə maq deyirdilər. Kaspilər haqqında məlumat bizim eranın 5-ci əsrinə aid deyil. Eramızdan əvvəl 5-ci əsrə aid olduğu üçün səhv variant olacaq A variantı. Baxaq indi növbəti suala, 17-ci suala deyir ki, biri fərqlidir. Səsli və vizual sənətlər. Bunlar yazılı mənbələrə aid olan sənətlərdir. Bir dəqiqə. Yazılı mənbədir. Bundan başqa dərc olunmuş sənətlər bunlarda yazılı mənbə, yayımlanmış sənətlər yazılı mənbədir, veb saytlar. Burada demək cavabı təbii ki olaraq səhv yazmışam.
Daha doğrusu plus qoymuşam, amma səhvdir. Yəni burada mexaniki olaraq səhv gedib. Demək, veb saytlarda bunlar da demək belə deyək də yazılı mənbələrə aiddir. Səsli və vizual sənədlər, bunlar da bizim yazım. Artefaktlar da cavab burada. Artefaktlar olacaq cavab burada. Necə olub bilmirəm. Burada B fikirləşib C yazmışam və yaxud da necə bunu plus qoymuşam bilmirəm. Yəqin ki, mexaniki səhv gedib. Artefaktlar əziz və dəyərli müəllimlər, artefaktlar nələrdir? Artefaktlar insanların süni olaraq keçmişdə yaratdığı məmulatlardır. Arxeoloji qazıntılar zamanı həmin məmulatlar tapılır və maddi mənbə hesab edilir. Yəni yazılı əşyalar falan filan. Yəni deyək ki, zərgərişi əşyaları, silahlar, nə bilim, məişət əşyaları falan, bunlar artefakt hesab olunur. Artefaktlar insanların süni olaraq qədimdə yaratdığı və sonradan arxeoloji qazıntı zamanı aşkara çıxan maddi mədəniyyət nümunələridir. Amma qalan digər məsələlərdə özünüz görürsünüz, yazılı, sənət, mənət falan verib, artefakt burada bir dənə burada fərqli cavab olacaq. Yəqin ki, bunu da anladınız. Keçirik növbəti sual izahına. 18-ci sual deyir, daha sonra baş vermişdir. Baxaq indi. Yeni əmək aləti olan çapazı. Çapazaq paleolit dövründə meydana gəlib, bilirik. Mənimsəmə təsərrüfatından istehsal təsərrüfatına keçid. Bu bilirik ki, mezolit dövrüdür. Toxa və oraqın yaranması, bilirik ki, bu neolit dövrüdür. Demək, insanların ət bişirmə öyrənməsi. Təbii ki, insanlar əvvəldən, yəni heyvan olduyandan sonra bir müddət sonra paleolit dövründə onu bişirmək öyrənirlər. Bu məlum məsələdir. Dulusçuluqda saxsı qabları bişirmək üçün kürələr. Bu kürələrin yaranması isə eneolit dövrünə aiddir. Daha sonra baş vermişdir deyirsə, demək cavabı olacaq eneolit dövrü, yəni 18-ci sualın cavabı A variantı oldu. 19-cu sual. Atropatena və Albaniya dövlətlərinin fərqli cəhəti deyil. Qədim dövrdə Romanın məğlub edilməsi. Albaniya Romanı məğlub etməyib, getdi. Frank imperiyasının nə əlaqə bunlara? Təbii ki, bu da getdi. Roma imperiyasından asılı vəziyyətə düşmələri Atropatena və Albaniya ikisi də Romadan asılı hala düşüblər. Amma Roma imperiyasından asılı hala düşmələri demək, Roma imperiyası Albaniyanı asılı salmayıb. Albaniyanı eradan əvvəl 36-cı ildə Roma Respublikası asılı salıb. Atropatenanın da Romadan asılı düşməsi demək belə deyək də Artabaz Fraspa döyüşündən sonra Romadan müttəfiqlik qurdu və oradan alardan asılı qəbul edir. O da Respublika dövründə düşür. Roma imperiyası eradan əvvəl 27-ci ildə meydana gəlib. Atropatena Roma imperiyası dövründə eramızın 20-ci ilində süqut eləyib. Həmin vaxtda Roma ilə əlaqələr artıq bitmişdi. Parfiya ilə münasibətlər qurulmuşdu. Albaniya düzdür, Roma imperiyasından müəyyən müddət asılılıq münasibətlərində olub, Atropatena yox. Bu da səhvdir. Eradan əvvəl 4-cü əsrin birinci yarısında yaranması səhvdir, 4-cü əsrin sonlarında yaranıblar. Parfiyaya qarşı mübarizə aparılması bu oxşar cəhətdir, yəni fərqli cəhət deyil. Fərqli cəhəti deyil deyirdi. Atropatena da Parfiya ilə mübarizə aparıb, Albaniya da Parfiya ilə mübarizə aparıblar. Bu Parfiya ilə mübarizə bunların oxşar cəhətidir, fərqli cəhəti deyil. Bunu da yəqin ki, bildiniz. Keçək indi 20-ci sual və sonuncu sualın izahına. Yanlış fikri və yanlış variantı müəyyən edin. Baxaq görək burada nələr var. Dünyada ən qədim insan qalxları Şimali Afrikada yox, Şərqi Afrikada, Kenyada tapılıb. Bu yanlış variantdır. Baxaq görək digərlərinə. İbtidai quruluşunun tarixə qədər dövr adlandırırlar. Bu düz fikirdir. Azərbaycan ərazisində ilk insan dəstələri bəli 2 milyon il bundan əvvəl təsadüf düz fikirdir. İbtidai quruluşunu hər bir ölkənin təbii coğrafi şəraitindən asılı olaraq inkişaf etmiş və dağılmışdır. Bu düz fikirdir. İbtidai insanların qidaları arasında mağara ayıları da olmuşdur ki, Azıq mağarasından ayı kəllə sümükləri tapılıb. Bu da onu sübut edən faktdır. Bu da doğru fikirdir. Yanlış fikir burada oldu. A variantı. İzah bu qədər. Əziz və dəyərli izləyicilər, hörmətli MİQ və sertifikasiya hazırlayan müəllimlər. İnşallah ki, bu izah sizin üçün faydalı olacaq. Diqqətinizə görə minnətdaram. Təşəkkürlər.